Kiyevdə bugün Ukrayna ordusunun həlak olan Azərbaycanlı hərbçisi Kərim Qulamovun son mənzilə yola salınma mərasimi baş tutub. Azərbaycanlı hərbçi ilə vida mərasimi paytaxtın mərkəzində kilsələrdən birində baş tutub. Qeyd edək ki, əslən Azərbaycandan olan Ukrayna vətəndaşı Kərim Qulamov 17 iyulda Rusiya ilə müharibədə həlak olub. Qulamov Ukraynanın Donbas bölgəsində antiterror əməliyyatının veteranlarından olub, 73-cü xüsusi əməliyyatda yaxından iştirak edib. O, 2018-ci ildə Ukraynanın M2 telekanalında hərbi hit paradın aparıcısı olub. Kərim Qulamov Andrey Antonenko ilə bir yerdə işləyib. O, Antonenko ilə bir yerdə döyüşlərdə həlak olub. Qulamov Kiyev vilayətinin Obuxov şəhərində məktəbi bitirib, İrpendə yaşayıb. Əslən Azərbaycanın Lənkəran rayonundan olan Qulamovun iyulun 26-sında 35 yaşı tamam olacaqdı.